أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. سبح لله ما في السماوات وما في الأرض وهو العزيز الحكيم. يا تقولون ما لا تفعلون. كبر مقتا عند الله أن تقولوا ما لا تفعلون. إن الله يحب الذين يقاتلون في سبيله صفا كأنهم بنيان مرصوص. وَإِذْ قَالَ مُوسَى لِقَوْمِهِ يَا قَوْمِ لِمَ تُؤْذُونَنِي وَقَدْ تَعْلَمُونَ أَنِّي رَسُولُ اللَّهِ إِلَيْكُمْ. فلما زاغوا أزاغ الله قلوبهم والله لا يهدي القوم الفاسقين. وَإِذْ قَالَ عِيسَى ابْنُ مَرْيَمَ يَا بَنِي إِسْرَائِيلَ إِنِّي رَسُولُ اللَّهِ إِلَيْكُمْ مصدقا لما بين يدي من التوراة ومبشرا برسول يأتي من بعد اسمه أحمد. فلما جاءهم بالبينات قالوا فلما جاءهم
قالوا هذا سحر مبين. ومن أظلم ممن افترى على الله الكذب ومن أظلم ممن افترى على الله الكذب وهو يدعى إلى الإسلام والله لا يهدي القوم الظالمين يريدون ليطفئوا نور الله بأفواههم والله متم ولو كره الكافرون والذي أرسل رسوله بالهدى ودين الحق ليظهره على الدين كله هو الذي أرسل رسوله بالهدى هو الذي أرسل رسوله بالهدى ودين الحق لتظهره على الدين كله ولو كره المشركون يا أيها الذين آمنوا هل أدلكم على تجارة تنجيكم يا أيها الذين آمنوا هل أدلكم على تجارة تنجيكم من عذاب أليم تؤمنون بالله ورسوله وتجاهدون في سبيل الله بأموالكم وأنفسكم ذلكم خير لكم إن كنتم تعلمون صدق الله العلي العظيم الله بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصر ومعين ve sallallahu ala seyyidina ve nebiyyina Muhammedin ve alihi tahirin. Allahümme salli ala Muhammed ve alihi Muhammed.
وَلَعْنَةُ اللّٰهِ عَلَىٰ اَعْدَائِهِمْ اَجْمَعِينَ مِنَ الْآنِ اِلٰى لِقَاءِ يَوْمِ الدِّينِ نَحْمَدُهُ وَنَسْتَعِينُهُ رَبِّ اشْرَحْ لِي صَدْرِي وَيَسِّرْ لِي أَمْرِي وَاحْلُلْ عُقْدَةً مِّن لِّسَانِي يَفْقَهُوا قَوْلِي صدق الله العلي العظيم. Allah Teala ibadet itaatimizi kabul eylesin inşallah. Amin. Bizi beğendiği bendelerden karar versin inşallah. Amin. Dünya ve ahirette Peygamber ve Ehl-i Beytinin ziyaretinden ve şifayetinden bir nasip eylemesin inşallah. Amin. Allah Teala hamımızın akıbetimizi hatimi bir xeyr eylesin inşallah. Amin. Bizi Hanım Zehra salamullahu aleyhanın həqiqi şiyelerinden karar versin. Amin. Amin. Xanım Zəhra salamullah əleyhanın adına qurulan bir məclisdir. Bu əyyamda məclislər olub, olur və xanımın fəzilətləri barəsində danışılıb, eşitmişsiniz. Mən bir mövzu barəsində, Quran ayəsi barəsində inşallah danışım və imkan olsa xanım Zəhra salamullah əleyhanın da fəzilətlərinə işarələrəcə hər vaxt qalsa. Allah Teala Səhv surəsinin 10-cu ayəsində 9-un 10-cu ayəsində belə bir söz deyir: Ya eyyuhəlləzinə amənu həl ədullukum ələ ticarətin tunciikum min əzabin əlim. Ey iman gətirənlər, sizi istəyirsiniz bir ticarətə dəvət edin, bir ticaret göstərim sizə, bir alıver göstərim sizə, sizi əzab-ı əlimdən qorusun. Biz adət eləmişik və adətən də elə bu cürədir, hər zamanın özünə uyğun söhbətlər olur. Məsələn, orucluqda əksərən ibadi söhbətlər danışılar, orucun fəzilətindən danışılar. Məsələn, məhərrəmlikdə ümumən şəhadətdən danışılar, İmam Hüseyindən danışılar. Məsələn, hansısa bir məsumun mövludunda ya şəhadətində ona uyğun bir şeylər danışılar, hətta məsələn tarixi bəhslər olar. Bu elə adətdir, bu cür olar. Amma bəzən o zərurət tələb eləyir, iqtiza eləyir ki, insan o məsələn məclisin ünvanından qıraq bir bəhsdən danışsın. Məsələn, əvvəldə dedim, bu neçə gündə xanım Zəhra salamullahi əleyhanın fəzilətlərindən danışılıb, başına gələn müsibətlərdən danışılıb və bu mövzu bir ətrafdır. Bəzən adam vacib bilir ki, bəzi məsələlərdən də, əlavə məsələlərdən də danışılsın. Bir dəfə biz universitetdə məclis keçirdik, Peyğəmbər Həzrəti Rəsulullahın mövludu münasibəti ilə. Mənə də söz verdilər. Mən də orada bir miqdar söhbət elədim. Amma universitetdə də indi tələbələrin hamısı burada idi. Hamısı bir yerdə idi. Həmişə bu cürə tutmaq olmur. Ayrı-ayrı siniflərdə olurlar. Ya görürsən, dərs vaxtı başqa sözlər demək olmur. Burada fürsət düşmüşdü mənə. Biraz elə bu tələbələri danladım da belə. Lap loru dildə desək. O, məsələn də bəzi söhbətlər ki var, adam həmişə istəyirdi deyə, sinifdə deyəmirdi, burada dedim. Söhbəti qutarandan sonra müəllimlərdən ki biri oturmuşdu, mən də gəldim oradan düşdüm, onun yanında oturdum. Qulağıma dedi ki, müəllim, inşallah gələn dəfə Peyğəmbərin mövlunda sənə söz versələr, biraz da Peyğəmbərdən danışarsın. Yəni, bu o günün münasibəti ilə heç uyğun bir söz danışılmadı orada. Bəzən insan məcbur olur ona ki, biraz da başqa bir şeydən danışsın ki, amma bir yolla burada əlaqəsi olsun. Bu ayənin ki, və biz bu mövzu ki, burada danışacaq, ola bilər bu günlə, yəni əyyamla, xanım Zəhra salamullah əleyhə ilə belə də bu şəhadət günü ilə əlaqəsi olmasın, amma adam bəzən zəruri bilir, o adətdən çıxsın, bəzi məsələlərə işarə eləsin. Xüsusən o məsələlər ki, niyə məsələn bu iş belə oldu? Ya məsələn, mən də olsaydım o zamanda hansı dəstədən olardım məsələn? Biz ki, bəzi adamları qınırıq ki, xanım Zəhra salamullah əleyhaya zülm elədilər, İmam Hüseynə zülm elədilər, Əli əleyhissalamın haqqını qəsb elədilər.
biz həmin zamanda olsaydıq, hansı dəstədən olardıq? Məsələn, Əli əleyhissalam bilirsiniz, 4 nəfər qaldı. Var ki, Həzrəti Peyğəmbər demişdi ki, 5 nəfər sənə müdafiə edən olsa, haqqınla müdafiə edərsən, tələb edərsən. Əli əleyhissalam da müdafiə eləmədi haqqın. Niyə? Çünki o 5 nəfər yox idi. 5 nəfər yox idi. Yaxşı. İndi Mədinədə, məsələn, Əli əleyhissalam Sifeyn müharibəsinə deyirlər, 100 min adam var idi başında, məsələn. Yaxşı. Ya 80 min var idi. Laf elə 20 min var idi. Sifeyn müharibəsində 20 min olanda, məsələn, indi bu mövzuda Həzrət Peyğəmbər dünyasını dəyişəndə yenə bir 2 min olardı da, yaxşı. Laf 200 olardı. Amma bundan cəmi 4 nəfər Əli əleyhissalamın ətrafında idi. Hələ bəzi məsələlərdə də biraz elə çətinliklər olurdu. Hələ o 4 nəfərlə belə. İndi məsələn, mən də deyirəm, görəsən, mən də o 4 nəfərin içində olardım, ya 4 nəfərdən qırağda olardım. Ya biz ki, məsələn, bir günləri oturmuşuq burada, məsələn, şərait tam başqa cürə, zaman tam başqa cürə, ondan belə deyək də, dolanışıq tam başqa cürə. Yəni, o vaxtçı dövrlə, bu daxçı dövrün, ondakı müsəlmanlarla, bugünkü müsəlmanların iqtisadi, maddi, yaşayış məsələləri tam fərqlidir. İndi çox yaxşıdır ona nisbət. Onda xurmanı iki yerə bölürlər. İndi xurmanı paçqa ilə qonaq gedəndə alıb, barmağa adam utanır, kilo olan alır məsələn. Fərqlidir. Amma onda xurmanı neçə yerə bölürlər, hərə bir çıxan götürün məsələn, yeyirdi. İndi xurmanın paçqasının üstün yerlər, altın turluyurlar, get təzəsini al gətir. Bu baxımlardan çox fərqli idi. Amma mən bir günləri o mənəvi baxımdan hansı tərəfdəyəm, hansı cəhətdəyəm, o özü mövzudur. Məsələn, biz bir adamın barəsində söz düşəndə deyirik ki, əşiyo, yaxşı adam deyir. Niyə qeybət eləyir? İndi mən danışdığım nə idi özü? Soruşursan, məsələn, Hüseynqulu necə adamdır? Deyirəm, o pis adamdır. Niyə? Deyir, qeybət eləyirdi. Onu, bu danışdığım söz özü qeybətdir, qeybət deyir. Mən özüm qeybət eləyə, başqasını qeybətdə günahlandırıram. Və bunun kimi məsələlər. Bunun kimi məsələlər. Ki, mən bir gün nərhə burdayam. Mən imam zaman gələndə yanımda ola bilərəm, ola bilmərəm. Öz-özümə fikirləşirəm ki, hə, ola bilərəm də. Mən də olmasam bu vilayətdə kim olacaq? İndi sonra fikirləş. İmam zaman gəlib yer üzündə ədaləti bərpa eləsin, ictimai ədaləti, fərdi şəxslərin hüquqların, insanlardan əxlaqi məsələləri düzəltsin, həm fərdlərdə, həm cəmiyyətdə. Qeybət də həm ictimai günahdır, həm fərdi günahdır. Çünki fərd özü qeybət eləyir, məsələn qeybət edir, günah qazanır. Ölmüş qardaşın ətin yeməyə bənzədir Quran. Ki, əmr eləyir ki, layiq təb bəzukun bəzən, bir-birinizin qeybətini eləməyin. Yaxşı, bu yandan da bilirsiniz də qeybətin ictimai fəsadı nə dərəcədir. Bir dənə şəhərə bir dənə raket atalar, o, məsələn, 50 adamı öldürsə, bir dənə qeybəti bir şəhərdə yaysın, 200 adamı öldürür. Özdə o ölür, şəhid olur düşmən raketi olsa. Ondan sonra liqallaha qoşur, ondan sonra onsuz da ölməliyik də, bir gün hamı öləb gedəcək. Amma bu öldürmür. Bu yaşadır, amma necə yaşadır? Abrını aparır məsələn. İndi, baxın, mən gəlib deyirəm ki, mən imam zamanın yanında olacam. İmam zamanın yanında olacam, hansı adla, hansı sözlə, hansı cəhətlə mən imam zamanın yanında olacam. İmam zaman gəlir fəsadı yer üzündən yığışdırmağa, mən də fasidəm qeybət eləməyimlə. Bu baxımdan mən imam zamanın yanında ola bilmərəm. İmam zaman gəlir şəxsləri bir dənə sahmana salmağa, mən bu halla ora gedə bilmərəm. Şəxs kimi mən düzgün yerində olan şəxs deyirəm. İmam zaman gəlir ictimai ədaləti, əxlaqı bərpa eləməyə, mən də ictimai ədalət və əxlaqı pozanlardanam. Mən orada ola bilmərəm. Allahın, Quranın, hökmlərin həzrət gəlir yer üzündə bərpa eləməyə, bərpa yoxa hakim eləməyə. Yaxşı, hakim eləməyə. Yaxşı, mən də imam zaman nədən ötürü gəlir? Allahın dinini, Quranının, ayələrin bərpa hakim eləməkdən ötürü. Allahın ayəsi də bayaq oxudum. İlayəq təbbəzukum bəzən. Bir-birinizin qeybətini eləməyin. Mən də qeybət eləyirəm. Həzrət də gəlib o ayəni bərpa eləməyə. Mən də o ayənin birbaşa əleyhinə gedənəm. Mən bu baxımdan da həzrətin yanında ola bilmirəm.
Elədir, elədir. Bu baxımdan dolanmıram. Bir beş tane şey saydım, bunların heç biri mənə imkan verir Həzrətin yanında olmağa. Bəs indi mən Həzrəti Əlinin yanında da olsaydım, elə bu tipdə olacaqdım. İmam Hüseyn Əleyhisselamın yanında da olsaydım, bu tipdə olacaqdım. Hansı imamın yanında olsaydım, bu tipdə olacaqdım. Budur ki, Allah-u Teala ona görə də Quranda həmin bu oxuduğum ayədə qəribə bir dənə ayədir. Deyir, ya eyyuhəlləzinə mənu, həl ədullukum əla tizarəkum tunzikum min əzabin əlim. Quran-ı kərimdə Allah müxtəlif formalarda insanlara xitab edir. Ya eyyuhəlləzinə mənu deyir, ya eyyuhəlnas deyir, ya eyyuhəl insan deyir, ya bəni Adəm deyir. Neçə cürə insana xitab edir. Hamısına da özünə uyğundur. Məsələn deyir, ya eyyuhən nasu ubudu rəbbəkum illəzi xələqəkum. Ay insanlar, Allah uzak ki sizi yaradıldı, ibadət edin. Yaxşı. Amma iman əhli kimə deyirlər? Ona deyirlər ki, namaz qılır, oruç tutur, Allahın əmrlərinə əməl eləyir. Cəhənnəmə də getməyəcək. İman əhli cəhənnəmə gedər? Yox. Onda Allah bu Quranda niyə deyir? Ya eyyuhəlləzinə amənu, həl ədullukum əla tizarətin tunzikum min əzabin əlim. Ay iman gətirənlər, sizə gəlin bir dənə alver göstərim ki, o alver sizi əzabı əlimdən qutaracaq. Bu ayədən belə çıxır ki, burada xitab olunan o mömin cəhənnəmə gedəcək ki, Allah bu tizarətlə onu istəyir cəhənnəmdən qutarsın. Qəribə ayədir, qəribə ayədir. Allah mömin deyərək xitab eləyir, deyir, sənə bir iş göstərim ki, sənə cəhənnəmdən qutarsın. Baxın, mömin ara, cəhənnəmdən ara, cəhənnəm ara. Elədir, elədir. Zahirən biraz qəribədir. Mən bir dənə misal deyim, bunu belə o öyünlərdə bir yerdə dedim, dedim, amma gülmək üçün demirəm, da bu həqiqətdir. Bir Təbrizli ustadlardan biri danışırdı, deyirdi, Təbrizdə bir dənə molla var idi. Cümə namazını qılırdı, cəmaat da bunun arxasında cümə namazı qılırdı. Sonra çıxırdı mənbərdə oturanda, cəmaatla belə danışırdı, ay cəmaat, o arağı ki alıb 2 qran yarıma içirsiniz, o haramdır. Bu düzgün xitabə deyir də, bu cümə namazında, yenə yas məclisində olsa orada namaz qılan da var, bir namaz da var, o sözü demək olar. Amma məsciddə ki, bunun arxasında durub namaz qılanlara deyir ki, arağı alıb o qiymətə içməyin, o haramdır. Bir dəfə deyir, iki dəfə deyir, üçün dəfə yerdən biri qalib deyir ki, ağa, sənə baha veriblər, 2 qran yarıma deyir, 2 qranadır. Yəni, o cürə söz deyənə cavab deyilə deyərlər, deyilə deyir. İndi bəzən qəribə gəlir, axı, bu söz necə sözdür? Allah deyir ki, ya eyyuhəlləzinə amənu. Əvvələn Allah imanlı o şəxsə deyir ki, biz bildiyimiz də, elə deyir. Biz o imanlı bildiyimiz şəxs kimdir? Allah ona imanlı deyir. Yəni, namaz qılır, oruç tutur, ibadət eləyir, günah eləmir, Allah buna deyir imanlı. Yaxşı. İndi bu yandan da imanlıya deyir ki, deyir ki, sənə mən bir dənə ticarət göstərim ki, səni əzabı əlimdən qutarsın. Yaxşı, mənə imanlı deməyin nədir, əzabı əlim nədir? Onda mən İmanını deyirəmsə, niyə mənə ya eyyuhəlləzinə amənu deyirsən? Yaxşı. Yox, imanlıyamsa, onda niyə görə deyirsən ki, səni əzabı əlimdən qutarım? Yaxşı. Bu məsələ gərək həll olsun. Ona görə üləma deyir, məsumlar deyir ki, bu xitabı Allah tərəfindən bizə, bizim kimi möminlərə, mənim kimi möminlərə aiddir. Namaz da qılır, qeybət deyilir. Namaz da qılır, başqasının barəsində pis fikirləşir. Namaz da qılır, görsən, şeytanın vəsvəsəsi onu gündə bir tərəfə fırlayır. Ondan sonra onun sözü ilə durur, görsən, məsələn, əqidəsində təsir qoyur. Ondan sonra dünyada biri istəyir, özü üçün bazar açsın, məsələn, o bir dənə oyun çıxardır, bu da deyir, namazını qılır, durur, deyir ki, hə, o düz deyir. Yaxşı, orucunu tutur, deyir, hə, bu düz deyir. Ondan sonra namazını qılır, deyir ki, hə, o batildir. Namazı qılırdılar, ondan sonra Əhl-i Beytin əleyhinə gedirdilər də. Elə deyilə deyir. Peyğəmbər deməyib, mənim Əhl-i Beytin qapısından keçmə söz ibadət düzdür. İmam Şafii demir, mən ləm tüsəlləliyikum la səlatələ. Əhl-i Sünnənin imamlarından biri deyir ki, hubbukum fərzun minəllahi fi kitabın ənzələhu. Ey Əhl-i Beyti Peyğəmbər, sizə məhəbbət eləmək Allahın göndərdiyi kitabla bizə vacibdir. Və kəfə fi fəzlukum ənəkum mən ləm tüsəlləliyikum la səlatələ. Kim sizin də fəzilətdüzdə bu kifayət edir ki, sizin sizə salavat göndərməsi onun namazı məqbuldur. Yaxşı, bunu İmam Şafii deyir.
Bəs namaz da buradan keçir, yaxşı. Mən indi namazı qılıram, dururam Allahın peyğəmbərinin əhl-i beytinin ya peyğəmbərinin canişininin ya peyğəmbərinin qızının neynirəm? Qapısını yandırıram məsələn. Ya başını kəsirəm məsələn. Yaxşı, bu hələ bu geniş dairədə. Mən xırda, qeybətdən, yaddan başladım ki, yəni bir adam ki namaz qılır, gəlir buradan da qeybət eləyir. Bu namazı ilə olur iman sahibi. Qeybəti ilə olur əzab-ı əlimlik. Allah Teala da ona görə heç namaz qılanla, qılmayanla işi yoxdur. İman gətirməyənlə də hələ bu mövzuda işi yoxdur. Deyir, mənim işim sən namaz qılanla ki, sənə mömin deyirlər. Zahirdə də sən mömin görüşürsən. Amma mən bilirəm ki, belə möminlik, bu iman, bu namaz, bu oruç səni beşdə aparmayacaq. Gəl mən sənə bir dənə ticarət göstərim ki, o sən neynəsin? Əzab-ı əlimdən qutarsın. Çətinlikdən qutarsın. Sadə dildə desək, çox da yormayaq sizi. Ya əyyuhəlləzinə amənu deyəndə o səthi iman sahiblərinə deyirlər. Səthi iman sahiblərinə. Ki, iman dərəcələri bir dərəcədədir, qalıblar ilə beşdən cəhənnəmin arasında. Allah Teala da istəyir bunları cəhənnəmindən xilas eləsin, gətirsin, salsın beşdə. Ona görə də siz ki, namaz qılırsınız, ibadət edirsiniz, oruç tutursunuz, yaxşı. Gələk, bunları da yığasız qoyasız bu tərəfə. Özü ayənin ardı var, indi onu oxuyacam hələ ayənin ardında. Gör, nə deyir? Deyir, nə tuminunə billah. Mən sizə bu ticarəti tanıtdıracam, başa salacam, ədullukumda, yəni sizi dəlalət eləyəcəm, gətirəcəm, çıxardacam bu ticarətin üstünə. Siz ki, o ticarətə başlayacaqsınız, ondan sonra tuminunə billah. Allaha iman gətirəcəksiniz. Yenə qəribə bir məsələdə. Orada deyir, ya eyyuhəlləzinə amənu. Burada deyir ki, bu alverdən sonra siz Allaha iman gətirəcəksiniz. Yəni, sizin imanınız Allaha da hələ səthidir. Əsl imanı bundan sonra siz dadacaqsınız. Əsl imanı bundan sonra dadacaqsınız. Məsələn, biz o namazı ki, səhlənkarlıqla qılırıq, məsələn, namazdan gedir söhbət. Ya o orucluq gələndə ki, ha, dərd bizi götürür, görəsən, sigaretinə neynəyəcək, görəsən, susuz neynəyəcək, görəsən, çaysız neynəyəcək, görəsən, aclıqla neynəyəcək. Yayda susuzluğun dərdini çəkirik, qışda da aclıqın dərdini çəkirik. 50 ildir də yayda da oruç tutmuşuq, qışda da oruç tutmuşuq. Nə yayın istisi öldürməyib bizi, nə qışın soyuğu öldürməyib bizi. Bir adam, imtihan onda o adama çətin olur ki, birinci dəfə imtihan verir, elədir. Amma bir adam ki, dəfələrlə imtihan verib, bilirsiniz niyə imtihanlar indi çətinləşib, tələbələr belə stres keçirdirlər imtihan qabağı, ondan sonra niyə görə gecə-gündüz yatmırlar, ora qaç, bura qaç, ora qaç, bura qaç. Bunların əksəriyyəti birinci dəfədir imtihan. Amma keçmiş tədris sistemində hər rüblikdə imtihan var idi, hər ilin axırında imtihan var idi. Yaduzdadır da, elə deyir. 10-cu sinifi bitirənə qədər insan tələbə bir 200 dəfə imtihan verirdi. Ona görə gəlib institutaya da girəndə də rahat imtihan verirdi. Mən institutun qarşısında neçə nəfər görmüşəm, stresdən qaytarır. O imtihanda girəcək verir. Birinci dəfəsidir onun. Birinci dəfəsidir, ona görə də nədir? Onun üçün o məsələ çətindir. O məsələ onun üçün çətindir. O tanış döyür onun üçün o. Yaxşı, indi gəlir bu adam. Həmin bu mövzuda da, bu mövzuda da gəlir çatır o yerə ki, imanı səthi olub. Niyə görə məsələn, Allah qorxudur insanları şeydən, cəhənnəmdən, qorxudur qəbrin əvvəl gecəsindən, qorxudur can vermənin çətinliyindən, qorxudur bərzəx aləmindən, qorxudur qiyamətə məbus olmaqdan. Sorğu sualdan, bu da cəhənnəmdə yerində. Niyə bunu Allah eləyir? Bunlar ağır mərhələlərdir. Amma bu yandan da Allah deyir ki, Ya əyyətuhən nəfsil mutməənnə, ircəyilə rəbikə raziyyətən mərziyə. Deyir, müminlərin can verməyi belə olacaq. Allah tərəfindən olacaq, qeylət xulur cənnə. Elə bir başa deyəcəklər, gir beyişdə. Ey mutməənnə nəfsin sahibi, gir bura, daxil ol Allahın bəndəsiyinə, sən ondan razı ol da səndən razı. Burada belə deyir, burada belə deyir. Niyə? Bəzi adam neynəməyib, o bir səthidə o qədər yüngül keçib, onun heç dərinliyin başa düşməyib, ona görə onun üçün gəlib çətin olacaq. Bəzi adam axıra qədər gedib, ona Allahın o xitabı çey olacaq.
İndi biz ki gəlirik, məsələn, həyatımızda dəfələrlə bu şeyləri keçirik. Keçən də indi 50 il bundan qabaq imtihan eləmişik. Bu ildə 51-ci dəfədir oruç tuturuq. Heç nə də olmayıb bizə. Yenə də onun dərdini çəkirik. Yaxşı, 10 dənə, 50 dənə qış keçirmişik. Buzlu su ilə də dəstəmaz almışıq, ilıq su ilə də dəstəmaz almışıq. İndi yenə qış gəlib onun dərdini çəkirik. Yaxşı, amma məsələn, bu ibadətin, yayının susuzluqla orucu, qışının, məsələn, soyuqla, buzlu su ilə dəstəmazı, onun dadını biz tuta bilməmişik. Onun dadını biz tuta bilməmişik. Amma namaz da qılmışıq, oruc da tutmuşuq, elə deyinə-deyinə. O, belə biraz naxələf deyim, ya nankör deyim, ya şıltaq deyim uşaq olara evdə. Nə inirsən, elə deyinir. Nə iş görürsən, alırsan, elə ağız büzür. Yaxçı, narazıdır. Qanı olmur. Biz elə bəzən elə uşaqlara bənzəyirik. Elə hər nəyə bir, belə də bir fikir bildiririk özdə, nə fikri? Mənfi fikri. Elə görəsən bu il necə olacaq? Amma nədəndir? Biz onun dadını bilmirik. Qış gününün soyuq dəstəmazı, onun özünə görə bir dadı var. Qış yeməyinin dadını bilirik. Yay yeməyinin dadını bilirik. Qış geyiminin belə yaraşığını hiss eləyirik. Yay geyiminin onu da belə eləyirik. Yaxşı. Yayda məsələn belə də ağ appaq geyinirik, qolu qısa, nə bilim, nə şapşapı filan bəsməkən baxırıq özümüzə elə bilirik ki, məsələn elə Napolyon bizi, məsələn, dünyanı fəth eləyib gəlmişik. Qışda da onun kimi. O yeməyin də, hə, qış gəldik başlayacaq xaş yeməyə. Sentyabr ayının birindən ayaq alıb yığır kişi, qışda nə edəcək? Xaş yeyəcək. Sentyabr ayının birindən ayaq alıb, 3 aydan sonra xaş üçün hazırlıq görür. Orucluğa 3 ay qalıb, hələ yadına düşmür. O Rəcəb başlayır, bu hələ deyir belə. Şəban başlayır belə, Ramazan da başlayanda deyir, vay dədə. Başladı hava proqnozuna baxmağa, başladı azanın əvvəlini, haçan başlayır, axırı. Bir ildə namaz qılır, heç namazı bir dəfə əvvəl vaxtda qılmayıb, heç soruşmayıb da namazın vaxtı nə vaxtdır. Məsələn, mən əvvəl vaxtda qılım, savabı aparım. Orucluq gələn kimi dəqiqə bə dəqiqə yalvarırsan ki, bir dəqiqə ehtiyat elə, deyir ki, nə ehtiyat? Allah deməyib, azanı eşit, tut, azanı eşit, aç. Amma səni qəbrə uzadım. Sən bu namaza görə də bir dəfə eləncə eləydin də, bu azanı eşidən kimi işi qoydun əlindən yerə, başlayırdın nə eləməyə? Namazı qılmağa. Elə deyir. Bu mal heyvana baxanda, bunun ki bütün haqq hesabların fikirləşirdin, ha, bunun içində bir dəfə bir füqəra haqqında fikirləşirdin də, axı burada füqəranın da payı var. Yaxşı, ona görə Allah Taala baxır bizim imanımıza, görürük səth, görür səthidir, bizə kafir də demir. Bəzən də adama bir adı qoyanda, adama bir adı verəndə, onu bir növ təşviq eləmək var da. O güclə boynuna qoymaq sözü işlədərsiniz də sizdə. Ki, məsələn, filan kəsin güclə boynuna qoydular bu işi. Hə? Bir nəfər mənə elə dedi, sən bunu açıb bağlarsan, açıb bağlarsan, maşının peredokundan səs gəlirdi. Mənə dedi ki, bu şey deyir, sən onu açıb bağlarsan, 100% məsələn şaravoydu. Açdım, gördüm şaravoy deyir. Dedi onun ki, elə açıb bağlarsan, açıb bağlarsan, bir aya mən, Allah şahı, həqiqi sözüm, özümdən gedirə söhbət. Bir aya maşının peredokunu söküb qoyurdum yerə, sonra yığırdım. Yəni, bir ay onun sonra təlqinindən sonra, elə maşının qabağından səs gələn kimi, hətta bilməyəndə ustadan soruşurdum, bu harası dedi filan yer, gedib dükandan alırdım, gətirirdim. Açırdım, bağlayırdım üstünə. Bəlkə də mollalığı tərcis edim. İndi bir nömrəli ilə maşın ustası olardım. O, bəlkə bundan da yaxşı olardı. Bu 3-4 dəfə mənə deməklə, mən bu işləri götürdüm öhdəmə, bacardım. Bəzən adama deyəndə sən bacararsan, sən eləyərsən, o insanda bir növ ona qarşı, o işə qarşı ruhiyyə yaranır, qüdrət yaranır. Allah Taala da mənim kimi namaz qılana deyir, ay mömin, ay mömin, güclə boynuma qoyur ki, bəlkə utandı möminlik elədi. Bəlkə təşviq oldu, təşviq oldu, hədə qaynadı içərisindən aşağı, ayıb deyə filan kəs. Məsələn, indi gedirik, bir nəfər yaxınlaşdı, müəllim məsələn, hansı tərəfi? Biz də o müəllim, da o öz adətlərimizi hamısını yığırıq, şıltaqlığımızı, yadımızı qoyuruq bir tərəfə, ona müəllim kimi cavab veririk.
Bu ki mənə müəllim kimi müraciət elədi. Qoy mən də buna müəllim kimi cavab verim də. Hə, yola salıb gedəndən sonra yenə başdan eləyirsən. Onunla bir kəlmə sənə müəllim deməyə görürsən sənin bir 5 dəqiqə də olsa bir danışığında, hərəkətində, filanında, bəs məkanda nə edir? Təsir qoyur. Allah Taala da bəzən görür namaz qılır, oruç tutur, ibadət eləyir. Dadını da bilməsə, tamını da bilməsə, bu əziyyəti çəkir, bu müsibəti çəkir, bu gecənin bir yarısı durur, ondan sonra orucluğu belə, namazı belə. Bu işləri görür də, bu adam istəyir mömin olmağa. Ondan Allah ona mömin deyir ki, qoy elə buna mən mömin deyim. Bu məcbur olsun, gətirsin, özün çıxarsın o səviyyəyə. Təşviq olsun. Ona görə bəzən mənim kimi adama Allah Taala deyir ki, ya eyyuhəlləzin amənu. Hələ dürlük, hələ tizarətin tunciyikim, ədürlükumdur da mən o ədürlük müfrətləşdirdim mən. Gəsənə mən bir şey deyək, həqiqi mömin ol. Belə deyək də, həqiqi mömin ol. Həqiqi mömin olun, sonra deyir ki, tu'minunə billah. Hə, burada siz başlayacaqsınız Allaha iman gətirməyə. Onda Allaha iman gətirmək olur, necə olur onu biləcəksiniz. Və rəsulihi, Allahın peyğəmbərinə də iman gətirəcəksiniz. Allahın peyğəmbərinə də iman gətirəcəksiniz. O peyğəmbər ki, hər nəyin qoydu bu dinin yolunda və sənin yolunda. Dinin yolunda deyəndə ki, sənin mənim yolumda da. Allahın dini Allaha lazım idi bəyəm, o qanunu göndərsin yeri. O bizə görə idi. Başına qoyunun, peyinin, dəvənin qarının içini tökdülər, danışmadı. Ayağının altına tikan tökdülər, yenə danışmadı. Ondan sonra cürbəcür şəmatət elədi, danışmadı. Hər nə danışmadı. Həzrəti Musaya, Həzrəti İsaya, Həzrəti Nuha ondan yüzdə biri olan kimi vırırdılar yumruqların bir yerə. Rəbbi, la təzər ələr ərzimin əl kafirinə dəyyarə. Allah qoyma bunlardan bir nəfər qala. Amma o adam ki, Peyğəmbərin əyağının altına tikan tökürdü, Həzrəti Rasulullah dedi ki, Allah bunları bəla göndərmə ha. Ona görə Quranda iki dənə yerdə mənim yadımda olan ayədə Allah Taala Peyğəmbərə söz verir ki, sən nə qədər bunların içindəsən və nə qədər bunlar istiğfar edirsə, ayrı-ayrı ayələrdir. Mən məkunna muazzibihim və əntəfihim. Nə qədər sən bunların içərisindəsən, söz verirəm, mən bunlara bəla göndərməyəcəm. Bu cürə Peyğəmbərə, hə biz onda başa düşürük bu cürə Peyğəmbər necə Peyğəmbərdir. Deyir, bundan sonra siz, mən sizə bu ticarəti öyrətsəm, siz bu alveri elə söz, ondan sonra Peyğəmbərə iman gətirəcəksiniz. Görəcəksiniz ki, sizin Peyğəmbər belə olub. Sizin Peyğəmbər əzizun əleyhimə ənittum. Ona çox ağır olub siz nafərmanlıq eləyəndə. Hərisun əleykum. O çox həris idi. Yalvarırdı ki, Allah bəla göndərmə. Şeytan gəldi, Nuha dedi ki, sənə təşəkkür eləyirəm. Dedi, məlun niyə? Dedi, gör, mənim nə qədər işimi qabağa saldın və belə adamı tökdün cəhənnəmə. Amma şeytan gəlib Peyğəmbərə təşəkkür eləyəmirdi, ürəyi partlayırdı. O qapını görə Fatimə xanım Zəhra dünyaya gələndə şeytan nərə çəkdi, asımana qədər səsi qalxdı. Niyə? Dedi, bu qapıdan dünya düzələcək. Bu qapıdan mənim ağzım möhürlənəcək. Bu qapıdan gələn mənim hakimiyyətimi bağlayacaq. Mənim təmənnamı qıracaq dünyadan. Bu Peyğəmbəri bu cürə tanımalıyıq biz. Yaxşı? Həzrəti Musanın barəsində bu surənin bir dənə ayəsində, 4-cü ayəsində və izqalə Musa ilə qovmi, ya qovmi, limətə uzunəni və qət tələmunənni Rəsulullah eləyikum. Deyə, ay mənim qovmum, niyə mənə əziyyət verirsiniz? Siz Allah, baxın, bəni İsrailə görün, Həzrəti Musaya nə qədə əziyyət veriblər. Bəni İsrail nə qədə əziyyət verib Həzrəti Musaya? Bəni İsrail Həzrəti Musanın balalarının başını kəsib. Bəni İsrail Həzrəti Musanın qızının qapısını yandırıb, Bəni İsrail Həzrəti Musanın balalarını ac qoyub, Bəni İsrail Həzrəti Musanın balalarını zindanı eləyib. Bir vaxt gəlmişdi, Bəni Üməyyə hakimiyyətində Həzrəti Peyğəmbərin nəvələrindən tutub zindana salmışdılar. Eşidirsiniz? Tutub zindana salmışdılar. Yemək vaxtı, Gətirdilər, onu bir dənə palaza bükürdülər, süfrənin qırağında uzadırdılar. Oturub onun üstündə çörək yeyirdilər, çörək yeyib qutarandan sonra, ondan sonra aparırdılar, təzədən salırdılar zindana. Növbəti dəfələrin birində də o orada şəhid oldu, onların altında. Bəni İsrail peyğəmbərlərin, bəni İsraillər Həzrəti Musaya belə bir iş görmüşdü, əsla belə bir zülüm eləməmişdi, nafərmanlıq eləmişdilər. Dedilər, biz Allaha görmək istəyirik. Dedilər, biz bir yerdə bir çeşmədən su içmək istəmirik.
dediler biz məsələn da bu əti yeməkdən bezdiyik, biz otlamaq istəyirik belə. Amma yenə Həzrəti Musa Peyğəmbərin əhl-i beytinə olunan zülüm olunmadı. Görürsünüz, Həzrəti Musa deyir ki, Allah onun sözündə burada deyir ki, niyə mənə əziyyət edirsiniz deyir. Ha, mən nə etmişəm sizə? Mən Allahın tərəfindən, amma Həzrəti Peyğəmbər bu sözləri dilinə gətirmədi. Elə dedi ki, əmanət qoyuram sizin arozda. Dedi ki, məsələn, əhl-i beytimə məhəbbət eləyin. O da Allahın əli ilə dedi, Allahın əmri ilə dedi. Allah dedi ki, ma la əsəlukum əleyhə əcrən iləl məvəddətə fil qurba. Denən ki, məsələn, mən sizdən bir şey istəmirəm, əhl-i beytimə məhəbbət eləyin. Yaxşı, Allah bunu Peyğəmbərə dedi, Peyğəmbər də dedi. Əbu Ləhəb o çirkinlikləri elədi, Əbu Ləhəb o cinayətləri elədi. Həzrəti Peyğəmbər onun nifrini eləmədi ki, Allah Teala dedi, təbbət yədə Əbi Ləhəbin və təb. Elə deyir. İndi sən buna iman gətirmək belə olmur axı. İman gətirmək belə olmur, o Peyğəmbərin adı gələndə da salavat zikr eləyən yoxdur. Qədim Peyğəmbərin adı gələndə, burada salavat zikr eləyəndə qonşu kətdə səsini eşidirdilər salavatın. İndi cəmaat elə bil utanır Peyğəmbərin adı gələndə salavat zikr eləməyə. Yaxşı, ya başqa-başqa məsələlər. Ona görə Allah Teala deyir ki, ay mömin, məni sənin kimi mömin, gəl bu işi gör, mən də səni əzab-ı əlimdən qutarım. Birinci nəticəsi bu olacaq ki, tömünun əbillah. Allaha iman gətirəcəksiniz. Və ikinci, Allahın Peyğəmbərinə iman gətirəcəksiniz. Üçüncü, tüzahidun əfi səbirillah. Allah yolunda başlayacaqsınız cihad eləməyə. Maddi mənəvi cihadlardan. Nəfsizlə cihad eləyəcəksiniz. Haqdan müdafiə eləyəcəksiniz. Şeytan və şeytan sifətlər sizi əqidözdə şəkki şübhəyə salmayacaq. Nə qədər şiələr bu son dönəmdə deyirlər ki, biz sina vururuq, bu şirk döyür, biz zəncir vururuq, bu belə döyür, biz məsələn İmam Hüseynə ağlayırıq. Bu qəhələ müxaliflərlə işimiz yoxsa şiələr bu iradları eləyirlər. Şiələr bu iradları eləyir. Bu ələm nədir çıxartmış ortalığa məsələn? Bütpərəstin bütü ilə işi yoxdur. Ondan Məsihinin bu kresti ilə işi yoxdur. O birisinin nəmnəyi ilə işi yoxdur. Ay kişi Hindistanda öküzə sitayiş eləyən var. Ona irad eləmir. Həzrəti Abbasın ələminə deyir, bu nədir? Bu nədir? Bunu özcəsi ilə işimiz yoxdur, ha, özümüz gəlir. Yaxşı, o deyir, nədəndir? Deyir, bax, o əvvəldə dediyim problemləndir. İman əhl-i amma bu qədər. Yaxşı, amma mən sizə bu yolu göstərəndən sonra Allaha həqiqi iman gətirəcəksiniz, onda imanın dadını biləcəksiniz. Peyğəmbərə iman gətirəcəksiniz, onda Peyğəmbərə iman gətirməyin dadını biləcəksiniz. Tüzahidunə fi səbilillahə bi ənvalikum və ənfusukum. Öz mallarınızla və canlarınızla Allah yolunda cihad edəcəksiniz. İndi xums deyəndə deyirlər, mollalar özləri üçün banc açıb. Elə, zəkat deyəndə deyirlər, ha, buğdaları bitməyib özlərinə nə deyir, qışa şey gözləyirlər. Sədəqə deyəndə deyirlər, ha, yəqin belə də harasa banca verəcəyi var. Amma onda belə olmayacaq. Tücahidunə fi səbilillah bi ənvalikum və ənfusukum. Canınızla da, malınızla da Allah yolunda cihad eləyəcəksiniz. O vacibi hüquqları nədir, malınızın verəcəksiniz. Hələ üstündə də biraz artıq verəcəksiniz. Özü də elə bilirsiniz, həmişə belə olacaq, həmişə belə olmayacaq. İndi cəmaatın çətinliyi var. İndi qışdır. Görsən iş yoxdur, qaz pulu tapa bilmir. Ya qaza bir çıxan xodu verib, biri də görsən gündüz söndürür, axşam yandırır. Heç axşam peç qızana qədər səhər açılır, təzədən söndürür. Elə buzda yaşayır. İndi belə də vəziyyət, bir vaxt gələcək. Belə olmayacaq. Ha. Bizlər, əgər yaşasaq o vaxtda, sədəqə verməyə adam tapmayacaq. Ha. Xumusumuzu verməyə adam tapmayacaq. Ha. Zəkatımızı verməyə adam tapmayacaq. Ha. Yeryüzünün Allah höccətinin vasitəsilə o qədər bərəkətin nazil eləyəcək. Onda biz sədəqə verib savab qazanmaq nemətindən məhrum olacaq. İndi fürsət düşüb. İndi lazımdır onu eləyəsən. Sabah yaz gələndən sonra heç kimə qaz lazım deyir, nə də qaz peçi lazım deyir. İndi əl atmaq lazımdır. İndi səndə yoxdur, azdır, eybi yox, azdan bir şey ver. Onsuz da hamısını yiyə bilməyəcəksən, qalanı da sənə qalmayacaq. Özün azdan. O önlərdə mən bu söz dedim. Bir yaşlı kişi danışırdı, yadımda deyirdi, molla idi, ya dindar idi, çox uşaq vaxtı idi, da mənim şeydi. Deyir, bir kişi vəsiyyət eləyəndə demişdi, ya Rəsulallah,
bu xurmanın, mənim xurmam var, onu sən öz əlünlə paylarsan, istəyirəm sən əlünlə paylayasan. Həzrəti Rəsulullah onu belə də bizim dildə də söyləyir, 7-sin, 3-ün, 7-sin və 40-ın verəndən sonra dedilər, hanı xurması, açdılar ambarın ağzını, bir iki ambar xurma. Hamısını payladı Həzrəti Rəsulullah, fəqirlərə verdi. Dedi, axtarın görün sonra nə var? Axtarın görün sonra nə var? Getdi biri, para bir dənə xurma gətirdi. Xurma da yoxdur burada, cəhüslərəm. Ha, para bir dənə xurma gətirdi. Deyir, Həzrəti Rəsulullah götürdü, dedi ki, and olsun Allaha, bu para xurmanı öz əli ilə versəydi, bu biz verdiyimizin hamısından fəzilətdir. Biz öləndən sonra övladlarımızın bizə yazığı gəlsə, bir dənə ehsan verəcək. O da yazığı gəlsə, o da salih övlad olsa. Yaxşı, indi versə də belə malımızın hamısını, heç dəyməsə, Allah yolunda bizə xatir ehsan versə də belə, o Həzrəti Rəsulullah dediyi misalda, o bir dənə xurmanı əlimizdə verdiyimiz dərəciyə qədər gəlib çıxmır. Özdə Allahın bəndəsini bugün səndən bayaq dedim ehtiyacı var. Sabah ehtiyacı olmayacaq. Gedətsən qapıda, qaydatsan geri. Yaxşı, bozbaşı bişmiş aparatsan, verəsən filan kəs yesin, açacaq qapını yeçə qazanı göstərəcək sənə. Deyəcək ki, o qazandan yeçəsi bizdə bişib. Bu fürsət həmişə düşməyəcək hələ. Yaxşı, sizə də bu fürsət düşməyəcək, mən danışam siz qapıya baxasınız. Bir də getdi, Allah bilir, haçan gələcək bura. Yaxşı, ona görə deyir, Allah deyir, sizə bir şey öyrədəcəm ki, mallarınızla, canınızla cihad eləyəcəksiniz. Zalikum xeyrun ləkum min kuntum tələmun. Mən bu dedici mal ver, sizin xeyrinizədir, əgə başa düşsünüz. Əgə fikirləşsiniz, düşünsünüz, bu al ver sizin xeyrinizədir. Yaxşı, ondan sonra nəticə. Bilirəm, çətin nidədir sizə, darısqallıqda oturmuşsunuz, mən burada rahat oturmuşam, stulun üstündə, amma da bir dənə bu ayəndə deyim, tamam eləyim sözümü. Yaxşı, nəticəyə baxın, deyir, siz ki bunu elədiniz, bu alveri ki elədik, nəxfir ləkum zunubəkum. Bir, Allah başlayır vermə, günahlarınızı yuyacam, nəxfir, bağışlayacam, bağışlayacam günahlarınızı. Yəni, izi tozu da qalmayacaq, əsəri əlaməti də qalmayacaq, yara yaxşı olur, yeri qalır. Bəzən də həkim yaxşı həkim olur, elə malicə yazır, heç yaranın yeri də qalmır. Allah deyir ki, nəxfir ləkum zunubəkum. Günahlarınızın hamısını neynəyəcəm? Bağışlayacaq. Yəni, izi əsalamətdə qalmayacaq. Bir var deyir, nükəffirənkum səyyatikum. O, pisliklərinizi yuacam. Bir də var, nəxfir ləkum zunubəkum. Yəni, izi tozu da qalmayacaq. Bu bir. Sonra, və yudxilikum cənnatin. Təcrimin təhdi ələnhar. Sonra sizi gətirəcəm, beyişdə daxil eləyəcəm belə. Su üstündə, qırğın da, büyünləri yer üzündə. Orada hamının özünə məxsus çay olacaq, ondan sonra quysu olacaq, malikanəsi olacaq. Bu, mənim kimi artıq tamah adamlara aid olacaq. Ondan sonra, və məsakinə təyyibətin fi cənnati ədnin. Bir dəstə adamlara da, laf yuxarı məqamda neynəcək? Yer verəcək ki, o cənnati ədnidir. Orada çaydan, arxdan, sudan, ondan baldan, əncildən, armuddan, almadan söhbət getmir. Oraya elə bir məqamdır. Bəlkə də oradan aşağıda o alma yiyənlərə baxanda onların ürəyi bulanar ki, gör, onlar beyişdə nə iş görürlər, biz gör, onların qidaları nədir. Onu mən nə izah eləyə bilmərəm, biraz da insan düşüncəsi onu dərk eləməkdən çətindir. Yaxşı, hətta orada sizə yer verəcəm. Ondan sonra, Allah buyurur ki, zalika fovzul əzim. Qazanc istəmirdiniz, ən böyük qazan budur. Ən böyük qazanc budur. İstəmirdim var dövlətdə olasan, zalika fovzul əzim. Ən böyük feyz budur. Biri məsələn, ömürlük nə işinə seçilib. Birinin nə bilim, milyardları var. Birinin nə, birisi nədir? İnsan can verəndə and ola Allaha, o milyardları olan insan yanır, tökülür. Amma heç nəyi olmayan insan, o qədər can verəndə əziyyət çəkmir. Niyə? Bu can verən insan ki, heç nəyə yoxdur, onsuz bunun maddi aləmdə köməyi yoxdur. Yenə onun fikri gedir, onsuz mənim cibimdə pul yoxdur. O deyirə, varının varı var, kasıbında nəyi var? Allahı var, bəli, Allahı.
Bu bilir ki mənim maddesin hem yoxdur. Qeyri maddi bir şey aktarır o can verende. Ama bu milyonerin ki var dövləti var dünyada həmişə çətinliyə düşəndə onu əl atır, can verende de onu əl atır. Can verende o da bir köməklik eləmir. Yanır tökülür deyir bunu yemədim, içmədim, bunu qazandım. Kim üçün qaldı, nə tər olacaq məndən sonra, nə olacaq, nə olacaq, nə olacaq, o onu biraz da yandırır, tökür. Yaxşı, o biraz da yandırır, tökür onu, amma Allah deyir ki, fozul əzim budur. Böyük feyiz. Nədir? Sən can verəndə, insan can verəndə bilirsiniz də pərdələr götürülür. İnsan da o aləmi mənanı görür. Bəzi insan can verəndə təbəssüm edir. Xüsusən şəhidlərdə bu şeylər daha çox olur. Bilirsiniz niyə o təbəssüm eləyir? O aləmi mənanı, o biri aləmi verir, görür. O Allahın ona verdiklərini görür, baxır ona təbəssüm eləyir. Baxır ona təbəssüm eləyir. Fovzu əzim budur. Allah Teala deyir ki, bunu nə edəcəm? Sizə verəcəm. Və uxra. Bir dənə də başqa şey verəcəm sizə. Ki siz bunu gözləyirsiniz. Allah Teala gözləyirsiniz, siz nəyi gözləyirsiniz? Onun adını çəkmədən birbaşa nəticəni deyir. Və fəthun min Allah və nəsrun qərib. Nəsrun min Allah və fəthun qərib. Nəsrun min Allah və fəthun qərib. Siz Allahdan ki, kömək istəyirsiniz, o da Allahdan gələcək və fəthun qərib nədir? Qələbə də yaxındadır. Nəsrun min, köməklik Allahdandır. Qələbə də yaxındadır. Bu da ki, bu şeylərin hamısından birinci. İstəmirsən, qalib olasan, istəmirsən əqidəyə yaşadasan, istəmirsən əqidəyə heç kimin işi olmasın, istəmirsən sənin dostun, qardaşın, övladın gedib başqa əqidədə olmasın, onu da istəyirsən, o da bu alverə bağlıdır. O da bu alverə bağlıdır. Və fəthun qərib, fəthi də yaxındır. Niyə demir fəthi, niyə deyir yaxın? Yaxın da özü bilirsiniz də bir məsafədir. Yaxın da özü bir məsafədir. Yəni, yaxın da hələ tam yanında olmaq demək deyir. Yəni, uzaq deyil, yaxındır. Niyə yaxın? Deyir üçün, nə fasilə var o fəthinlə, o qələbinlə bizim aramızda? Nə fasilə var? Deyir, o fasilə həmin o alıverdir. Dedici mi alıver? Onu eləməlisiniz, Allah Teala da sizə o fəthi verər. Və necə elədilər? Allah fatih elədi. Allah Teala gətirdi, tanıtdırdı, dünyaya hakim elədi. Görürüz, xanım, nə qədər padişahlar olub yeryüzündə. Elə padişahlar olub yeryüzündə, tamam yeryüzünə hakimiyyət eləyib. Birinin qızının adını bilirsiniz? Və milyarderlər olub, yeryüzünün əhalisinin hamısının qul kimi almağa pulu olanlar olub. Birinin övladının adını bilirsiniz? Birinin ehyanən tarixdə haradasa eşidəndə ki, məsələn, filan şahın, şahın qızının adı ya oğlunun adı, filan kəs olub, heç Allahümə sələlə Muhammedin və Ali Muhammed deyirsiniz. Hansı padişahın övladının adı gələndə əyəqə qalxırsınız? İndi mən bir padişahın övladının adını seçsəm, hamız qalxacaq sizə əyəqə. Elədir, elədir. Düzdür, düzdür. Və nəyləndir? O alverdən bunlar yaxşı istifadə edirlər. O alverdən yaxşı istifadə edirlər. Xanım Zəhra salamullah əleyhə, şəri vəzifəsini o dərəcədə üstün tuturdu ki, şəri vəzifəsini o dərəcədə üstün tuturdu ki, Həzrəti Rəsulullah deyirdi, mənə atadı, deyirdi, ya Rəsulallah. Həzrəti Rəsulullah deyirdi, mənə atadı, amma xanım Zəhra salamlı əleyhə deyirdi ki, ya Rəsulallah, niyə? Dini vəzifə, şəxsi vəzifədən, dini münasibət, şəxsi münasibətdən xanım Zəhra salamlı əleyhə üçün çox üçün üstü idi. O istəyirdi gözdə görüşsün, o istəyirdi dillərdə. Həzrəti Salmanla Həzrəti Rəsulullah gedirdi. Baxdılar, gördülər, Həzrəti Peyğəmbər əyəqin hardan götürür? Həzrəti Salman əyəqin qoyur onun yerini. Elə bil, bir dənə adam gedir. İkinci iz yoxdur. Deyirlər, Salmana niyə edirsən? Deyir, qoy deməsinlər Peyğəmbərlə Salman gedib. Desinlər, Peyğəmbər gedib. İz bir dənə, bu əqidə o cür olur. Zürarə deyir ki, bunu hədisi çox işitmişik. Həzrəti İmam Sadiq əleyhissalam bir dənə narı iki yerə bölə, deyə Zürarə, bu hissəsi haramdır, bu hissəsi nədir? Halaldır. Bölə bilsəydim, bölünmüşünü göstərərdim. Bu hissəsi bir ağacdan demirə, iki alma dərə. Deyir, bir dənə ağacdan bir dənə nar dərə, onu iki yerə bölə, deyə bu haramdır sənə,
Bu halaldır. Ne zerre kadar halalında şək eləmirəm, ne de zerre kadar haramında şək eləmirəm. Bunu eşitmişik indiyə qədər, eşitməmişik. Burada bu sözü birinci dəfə eşidən var. Əksərən hamı eşitmişdi də. Hə? Sən birinci dəfə də eşitdin, yaxşı. Səndən gələn soruşar inşallah. Bunu biz minlərlə eşitmişik. Həmişə də danışığımızda deyirik. Görək doğrudan da biz elə bilirik. İmam Sadiq ağanın o hökmünə o cür əməl edirik. Harda bizə sərf elədi, çəşmə öpüb qoyuruq gözümüzün üstə. Harda sərf eləmədi, qoyuruq qırağa. Xanım Zəhra deyirdi ki, ya Rəsulallah. Əbülfəz əleyhissalam seyyidi deyirdi. Əxi demirdi, seyyidi. Ağam, imami demirdi qardaşım. Deyirdi imamım. Va belə. Özlə bütün müsibətlərin hamısından da keçdilər. Cəmiyyət və tarix nə əlindən gəlirdi, hamısını Əhl-i Beytin barəsində eləyib. Yaxşı? Nə əlindən gəlirdi, Əhl-i Beytin barəsində eləyib. Məsələn, oturub büyünər, dünya fikirləşə, bunu eləməyiblər, bunu da eləyə bilərdilər, elə bir şey yoxdur, hamısını eləyiblər. Və Peyğəmbərin o qapısına ki, Əzrail gəldi, qayıtdı, gəldi, qayıtdı, gəldi, qayıtdı, da bilirsiniz də oranı. Həzrət Rəsulullah soruşdu, qızım kimdir o? Dedi, bir nəfər kişidir, gəlir qapını döyür, səni istəyir, deyirəm, xəstədir, qayıdıb çıxır. Dedi, qızım, bilirsən kimdir o? O adamdır ki, o heç qapıda dayanmayıb, heç kimlə icazə almayıb. Sənə xatir o qapıdan qayıdır, o Əzrail'dir, bırax qoy gəlsin. O kişi deyir, mənim axırıncı sözüm olsun, deyir, gəldim Mədinədə yox idim. Mədinəyə daxil olanda gördüm Mədinənin ab-havası matəm ab-havasıdır. Yasdı Mədinə. Hamı qaşqabağlı, hamı belə kövrək, hamı belə qəm-qüssə içində. Dedim, nə olur, biri ilə elə girəndə səmimi salamlaşdım bir görə-görə, deyir, acıladı məni. Dedi ki, sən nə günə belə gülürsən, sən bilirsən nə baş verib, dedim, nə baş verib. Deyir, dedi ki, xəbərin yoxdur, bir neçə gündür, bu çoxdan imiş də yox imiş, neçə gündür Peyğəmbəri dəfn eləmişik. Mən deyir, eşitdim Peyğəmbər, dünyasını dəyişib, oturdum orada bir xeyla, başıma da döydüm. Ondan sonra biraz özümə gələndən sonra durdum birbaşa gələm Peyğəmbərin evinə. Peyğəmbərin evinə kimi yanına gələcəm. Ona görə mən deyir elə yolumu saldım, məsələn deyə də bu bir tərəfdən Həzrəti Əlinin evinə. Yaxınlaşanda deyir bir qəribə mənzərə gördüm. Ürəyimdə təəccübə düşdüm. Hətta biraz giley də elədim öz-özlüyümdə. Həzrəti Əlidən, xanım Fatimədən. Axı şəriətdə müstəhəbidir bir neçə gün evdə yemək bişirməmək, qonşular yemək bişirib aparmağı, filanı besməkanı yası düşən adama. Bir mən gəldim, gördüm xanım Zəhranın damından tüstü çıxır. Dedim ki, qəribədir. Yəni, dədəsi üç gün, dörd gün bundan qabaq dünyasını dəyişən xanım Zəhra evində ocaq qalıyıb, yemək bişirir. Elə bax, öz daxilimdə bunu qurtdalıya, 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 qurtdalıya gəldim, deyir, başqa bir səhnə ilə uzlaşdım. Baxdım, gəldim, gördüm, yox. Bu tüstü bacadan çıxmır, buxarıdan çıxmır. Bu qapının tüstüsüdür. Bu yanan qapının tüstüsüdür. Bu oradan gilayı eləyə gəlirdi ki, niyə bunlar ocağı yandırıb, məsələn, yemək bişirirlər, axı bu şəriətdə məkruhdur, məsələn. Yəni, burasına qədər. Və ondan da sonraki məlumdur. Amma sabit Allah yolunda, Allah deyən kimi, heç nə çətinlikdə, nə asantlıqda, Allahla dostluqlarını pozmadılar, Allahla dostluqlarına bir zərrə qədər sərinlik gətirmədilər. Ona görə də yaşayırlar və yaşadırlar. Bundan da sonra yenə yaşayacaqlar. Kim də o gəmiyə minəcək, onu yaşadacaq. Kim də o çırağın altına düşəcək, onu da yaşadacaq. Kim də uzaq düşəcək, o da təbiidir, gedəcək hansı tərəfə. Valla bunu görə-görə, əməl də eləməsi görə-görə gəlmişik. Bundan da sonra elə davam eləyəcək də. Kim Yezidin yanında olub, Yezidlə gedəcək. Kim İmam Hüseynin yanında oldu, ki, İmam Hüseynlə getdi. Kim Yezidin yanında idi, indi nə deyirik? Lənət oxuyanda Bəni Üməyyə, Ali Üməyyə lənət oxuyuruq da. Salavat da göndərəndə Peyğəmbər və Ali Peyğəmbərə salavat göndərir. Ali Peyğəmbərin də içində gəlir, ta çatır bir başı sənə ki, Peyğəmbərin Əhl-i Beytinə nəsə bağlısan. O birisi də gedib çıxır o birisinə ki, Yezidə bağlıb. Və qiyamə, İmam Zaman gələnə qədər də bu belə davam edəcək. İmam Zaman da gələcək, hər şeyi qoyacaq yerinə və onda məsələn, İnsanların bəziləri, özdə ümumi insanlardan getmirə, namaz qılanın bəzisi peşman olacaq, oruçtanın bəzisi peşman olacaq.
bir vaxt gələcək, biz qocalacaq, oruc tuta bilməyəcək, rüküyə əylə bilməyəcək, səcdiyə gedə bilməyəcək, gecsöydə qalxa bilməyəcək. Bayaq dediyim kimi, pulumuz da olmayacaq sədəqə verməyə. Orucun kəffarəsi var, bir mut, xəstəlikdə tuta bilmirsən, verirsən, ona da pul olmayacaq. Baxatsan, deyətsən, mən neyim? Onu da başlayacaq, Allah, mən niyə yaşadırsan? Allah səni yaşadır ki, başa salmağa görə. Vaxtında deyirdim, namaz qıl, vaxtında deyirdim, oruç tut, vaxtında deyirdim ki, haqqı de, o səsin var idi, söz demə. Zaman səni hörmət edirdilər, ayağa qalxırlar, sən o hörmətdən istifadə edib, maddi məsələləri də istifadə eləmiydin, o hörmətindən istifadə edirdin mənəvi məsələlərində. Bir yerdə sözün keçirdisə, gedirdin orada dinin xahişini eləyirdin, gedin malın xahişini eləmiydin. İndi bu görürsən, heç nə fərri başdı namaz da qılmadın, indi istəyirsən qılmağa belin əyilmir. İstəyirsən tutmağa qocalıq imkan vermir. Yəni nemətlər insanın əlindən çıxır gedir, ondan sonra onda peşman olur. Allah inşallah biz o nemətin qədrin bilənlərdən qərar versin. Allah qədrin bəyəndiyi bəndələrdən qərar versin inşallah. Məhəmməd Ali Muhammed xatirinə, xanım Zəhra salamullah əleyhanın ehtiramına, bu cəmin tamamən günahlarına qələmə əff etsin. Nə müşkilləri var tezlikcən həll eləsin. Allah Məhəmməd Ali Muhammed xatirinə bizə Əhl-i Beytin ziyarətindən və şifayətindən bir nəsib eləməsin. Allah bizi Muhammed Ali Muhammed xatirinə, dünyanın o çətin anları var, o anlarda Peyğəmbər və Əhl-i Beytindən ayrı salmasın inşallah. Allah o üzlər qanalan günlərdə bizim üzlərimizi ağ eləsin inşallah. Allah Teala o başlar aşağı əylən günü, xəcalət çəkən günlərdə bizi xəcalətdə eləməsin inşallah. Allah ağamız imam zamanı zuhurunda təcil eləsin. Bizi ağamı tanıyıb, onun qarşısında şəhid olanlardan qərar versin inşallah. Allah şəhidlərimizin dərəcələrini ali eləsin inşallah. Biz onların qanının qədrin bilənlərdən qərar versin. Muhammed Ali Muhammed xatirinə nəslimizdən, bədi nəslimizdən onlara xəyanət eləyənlərdən qərar verməsin. Allah xanım Zəhraya xatir onların qanına xəyanət eləyənləri rüsvay məhv nabud eləsin inşallah. Allah Muhammed Ali Muhammed xatirinə aqibətimizi xətm və xeyr eləsin. Ölənlərimizin ruhu, ustadlarımızın ruhu, haqqı boynumuzda olanların ruhu, şəhidlərimizin ruhu, rəhməllahu qari əl-Fatihə təmə əs-salavat.